Hər birinizə salam verirəm, hörmətli izləyicilər. Ə, qısa 5 dəqiqəlik bir video izahı ilə MHM riyazət test bankından çox həddin uqarına ayrılmasına aid ə, bu tipdə olan bir ə, misalın video izahını vermək istəyirəm. Ki bu tipdə ə, misallar çox müəllimlər, abtrenlar olsun, studiya müəllimləri olsun, çətinlik çəkənlər, deməli PX çox həddi çox həddi verilib, PX bərabərdir x³ - ax + 12 çoxhədici verilmişdir. Px - 2 çoxhədicisinin x + 3-ə bölünməsində. Əvvəlcə mən Px - 2 çoxhədicisini yazıram. Yəni qururam. X-lərin yerinə x - 2-nin kubu - a vuruqlu x - 2 + 12 yazıram. X + 3-ə bölünməsində. Əgər x + 3-ə bölünürsə, alınan qalıq x = -2. Bax burada P - 2 qiymətini qoyub hesablamalıyam. Bax burada P - 2 qiymətini qoymalıyəm də o bərabərdir mənfi -2 -2-nin kubu -a vurusu -2 -2 + 12 bərabər. Nəticədə bizim çoxhədlimiz deməli mənfi -2 mənfi -2 -4-ün kubu -64 + 4a + 12 bərabərdir. 4a - 52 şəklində gəldi düşdü. Bax bu bizim deməli x = -2 qiymətində çoxhədlinin yerinə qoyduqda x + 2-yə bölünməsindən alınan qalıqdır. Qalığı tapdıq daha sonra p x + 2 indi mən qururam p x + 2 çoxhəddisini yəni x + 2-nin bax bu çox əsas çoxhəddimiz budur bu çoxhəddə x + 2-nin kubu - a vurusu x + 2 + 12 bərabər axı x-ə -2 qiymətlər yenə, yenə yazmalıyam çünki deyir ki bunun da x + 3-ə bölünməsdən alınan qalığa bərabərdir Mənfi -2 + 2-nin kubu + a vurusu -2 + 2 + 12. 0 0 getdi mi bunlar? Qaldı da 12. Bax bu da qalıqdır. Əgər bu qalıqlar bir-birinə bərabərlərsə, onda qalıqlarımız nəçay idi? 4a - 52 12-yə bərabərdir. 4a bərabər = 64, a = 16 almış olaraq. Bizdən nəyi soruşur? a-nı soruşur. Doğru cavab olur C bəndi. Baxın, çətin tipli görünən amma olduqca rahat və sadə bir həll yolu olan bir məsələdir. Sağ olun, diqqətinizə görə. Bu qədər.